Bu gündən etibarən Azərbaycan vətəndaşları şəxsiyyət vəsiqəsi ilə Türkiyəyə vizadan azad şəkildə səyahət edə biləcəklər. Azərbaycan vətəndaşları Türkiyə ərazisinə daxil olmaq, tranzit keçmək və burada qalmaq üçün 90 gün müddətinə viza tələbindən azad edilirlər. Türkiyə ərazisindən üçüncü ölkələrə və üçüncü ölkələrdən Türkiyə ərazisinə daxil olmaq üçün Azərbaycan vətəndaşları tərəfindən pasportların istifadə olunması məcburidir. Bu mənada Azərbaycan vətəndaşının biometrik şəxsiyyət vəsiqəsi yalnız Azərbaycan ərazisindən Türkiyə aya birbaşa səyahətlər üçün istifadə ediləcək